Həyata keçirdiyi terror, alçaldıcı işgəncə prosesi bütün çılpaqlıqları ilə artıq cəmiyyətə bəlli olsa da, o Müdafiə Nazirliyi rəhbərliyi barəsində heç bir hüquqi tədbir görülməməsi Azərbaycan cəmiyyətində çox təəssüf ki, dövlətə inamsızlıq formalaşdırmaqdadır. Nəcməddin Sadıqov tərəfindən ordu sıralarından təxris edilən baş leytenant Nemət Şahverdiyev tərtər işi ilə bağlı ölkə rəhbərliyinə Kanal 13 vasitəsilə növbəti müraciətini ünvanlayıb. Nemət Şahverdiyev həmçinin tərtər işində zərər çəkmişlərin 7 dekabrda prezident aparatının qarşısına ölkə başçısına müraciət etmək üçün gedəcəklərini, bu zaman Azərbaycan polisinin onlara mane olmamasını, müraciətlərinin normal qaydada çatdırılmasına şərait yaratmalarını xahiş edib. Mən ehtiyatda olan baş leytenant Nemət Şahverdiyev Müdafiə Nazirliyi tərəfindən Nəcməddin Sadıqovun dövründə 24-7-2020-ci ildə şəhərlərinə təxsis edilmişdi. Deməli, erməni hərbçilərinin Şuşada rəqs edib qələbə qeyd etməsinə hiddətlənərək sosial şəbəkədə evdə buraxışda öndə bir də sosial bir müraciət eləmişdim ki, erməni generalı kimdir mənim torpağımda qələbə qeyd edilir, vurulmalı idi. Buna görə Müdafiə Nazirliyi məni 156-yı bəndiyə təxsis elədi. Təxsis elədilər, amma müharibədə mən çağırmadıqları halda getdim, yaralı əsgərin silahını götürüb döyüşə girdim və Füzulidə posta basqında yaralanandan sonra məni orduya siyahıya alındım döyüşçü kimi. Sözüm onda deyil, sözüm ondadır ki, bütün Azərbaycanı, hətta dünyaya səs salmış Müdafiə Nazirliyi rəhbərliyinin Azərbaycanın qeyrətli oğullarına qarşı həyata keçirdiyi terror, alçaldıcı işgəncə prosesi bütün çılpaqlıqları ilə artıq cəmiyyətə bəlli olsa da, o Müdafiə Nazirliyi rəhbərliyi barəsində heç bir hüquqi tədbir görülməməsi Azərbaycan cəmiyyətində çox təəssüf ki, dövlətə inamsızlıq formalaşdırmaqdadır. Çünki hərbiçi danışır ki, bizi belə elədilər, belə alçatdılar, işgəncə verdilər, dünyaya ən ağla gəlməz işgəncələr verdilər. Hətta Xocalı soyqırımında ermənilərin azərbaycanlılara tətbiq elədiyindən artıq işgəncələr də verdilər. Bütün faktlar, hətta bunu məhkəmə qərarlarda təsdiq edib ki, hərbiçilər bu işgəncə verilib, hərbiçilərə bu işgəncələrdən ölənlər var və təəssüf ki, bu ancaq elə söz olaraq danışılmaqdadır. Şəxsən Müdafiə Nazirliyinin bu antimilli hərəkəti barəsində tədbir görülməməsi çox təəssüf ki, Azərbaycan cəmiyyətində gələcəyə inamsızlığın təməlindir. Yəni, dövlətə bir inamsızlıq formalaşdırılmaqdadır. Məyər Zakir Həsənov əvəz olunmaz şəxdirmi? Göndər istifaya geçsin də. Zakir Həsənov 156-cı maddənin e-bəndi ilə, yəni xidmətə uyğunsuzluğa görə maddəsi ilə oradan kənarlaşdırılmalıdır. Təəssüf ki, Zakir və Nəcimədin vətənimin savadlı, qeyrətli oğullarını həmən o 156-yı e-bəndi ilə təxsis edibdir. Yəni Zakir Həsənovun özü faktiki 156-yı e-bəndi, yəni xidmətə uyğunsuzluğa görə maddəsinə tam standartına uyğundur. Hesab edirəm ki, Zakir Həsənov istifaya göndərməli və onun haqqında o antimilli hərəkətində görə iş açılmalıdır. Zakir Həsənov burada təkcə Azərbaycan oğullarına işgəncə vermişdi. O həm də Azərbaycan Ali Baş Komandanımızı aldadıbdı. Belə ki, Talış və Seyşulan kəndlərinin bizdə olduğunu 2016-cı il aprel döyüşündə Elmar Allahverdiyev məcbur olub edib desin ki, Talış və Seyşulan bizədir, amma Elmar Allahverdiyev deyib mənim zabit şərəfim buna imkan vermir, mən prezidentim aldada bilmərəm. Buna görə də Elmara daha çox işgəncə veriblər. Yəni, faktdir ki, Zakir Həsənovun bütün əməlləri vətən əleyhinə, dövlət əleyhinədir. Hesab edirəm ki, Zakir Həsənovun tapşırığı ilə, Nəcməddinin tapşırığı ilə 1-ci və 2-ci ordu korpusunda Azərbaycan hərbçilərinə işgəncə verilibdir. Bildiyimiz kimi, Mais Bəlxudarov 87 hərbçiyə işgəncə verdirib, bir zabit baş leytenant Sabirli Adili döyə-döyə öldürtdürübdür. Və 1-ci ordu korpusunda da 1767 nəfərə işgəncə verilibdir. Faktdir ki, bu işgəncə görənlər efirdə bunu danışırlar və sübutalını danışırlar. Və təəssüf ki, tədbir görmür.
Buna görə də 7 dekabrda həmən zərər çəkmişlər prezident aparatının qarşısına yığışaraq cənab prezidentə şəxsən ərizə vermə aksiyası keçirəcəklər. Mən burada hesab edirəm ki, Azərbaycan polisi humanizm nümayiş etdirməlidir. Çünki oradakı şəxslərin heç bir məqsədi yoxdur. Sadəcə cənab prezidentə şikayətimiz çatmır anlayışını rəhbər tutaraq, yəni çatdırılmış şikayətimiz anlayışını rəhbər tutaraq, şəxsən cənab prezidentə bu məsələni diktə eləmək üçün yığışacaqlar. Hesab edirəm orada xanımlar da olacaq, həyat yoldaşı, oğlu öldürülmüş analar, bacılar olacaq. O Azərbaycan polisində fəaliyyət göstərən Azərbaycan xanımları, polis xanımları, mən dəvət edirəm ki, o xanımlara zor tətbiq eləməsinlər. Humanist yanaşsınlar, çünki onlar nə müxalifətdir, nə dövlət əleyhinə çıxanlardır. Onlar cənab prezidentin ədalətinə sığınmağa gəliblər. Və bu aksiyanda dincliklə başa çatmasını səbirlə gözləməlidir. Çünki cənab prezidentin ədalətinə sığınaraq bu Müdafiə Nazirliyi rəhbərliyinin Azərbaycan qeyrətli oğullarına verdiyi işgəncələri diktə eləməyə, cənab prezidentə məruz etməyə gəldi. Hesab edirəm ki, sabah onlara qarşı zorakılıq həyata keçirilməməlidir. Sağ olun.